Azərbaycan Yazıçılar Birliyində Milli Məclisin deputatı Cavanşir Feyziyevin 60 illik yubileyi qeyd olunub. Deputatlar, elm adamları və ziyalıların iştirak etdiyi görüşdə millət vəkilinin siyasi fəaliyyəti ilə yanaşı 300-dən çox məqalənin, bir çox elmi kitabların da müəllifi olduğu diqqətə çatdırılıb. Çıxış edənlər müəllifin məqalələrinin ölkə xaricində də dərc olunduğunu bildiriblər. Tədbirdə Elxan Zal Qaraxanlığın baş redaktorluğu ilə çap edilən Ulu Çınar jurnalının yeni nömrəsi də təqdim edilib. Nəşr Türk Birliği ideyasının təbliğatçısı Cavanşir Feyziyevin yubileyinə həsr olunub. Jurnalda müəllifin məqalələri, Türk Dövlətləri Birliği, Global İnteqrasiyanın Avrasiya modeli, Türk Dünyası adlı 5 cildliyi və digər kitabları barədə yazılar dərc olunub. Həmçinin Mahmud Qaşqari irsinin davamçılarından biri olduğu öz əksini tapıb. Bugün qəbul olunan qərarla Mahmud Qaşqari adına fondun idarəçiliyinə başlayacaq. Və şübhəsiz ki, ilk addım idarəçiliyin təkmilləşdirilməsindən və müasirləşdirilməsindən başlayacaq. Və Mahmud Qaşqari fondu həmişə olduğu kimi yenə də yaradıcı insanlara, araşdırmaçı insanlara, xüsusilə ümumtürk əhəmiyyəti kəsb edən mövzular ətrafında araşdırma aparan insanlara yardımcı olmaqda davam edəcək.